Üçüncü tərəflərin iştirakı hər zaman torpaq münaqişələri, torpaq mübahisələri üzərindən ortaya gəlib. Üçüncü tərəflərin moderator rolunu üstlənməsi də həmçinin torpaq məsələləri ilə bağlıdır. Madem ki, Azərbaycan Qarabağda artıq tam olaraq hər kvadrat santimetrində suverenliyin bərpa edib, torpaq məsələsi qalmayıb. Qarabağ ərazisində, lakin sərhədlə, şərti sərhəddə isə qalan torpaq məsələləri nisbət etibarilə əvvəlki demək ki, dönəmlərə, əvvəlki etaplara baxanda artıq aramızda münaqişəli məsələlərin xeyli dərəcədə, hətta 90% keçən bir rəqəm üstündən də qeyd edə bilərik ki, həll olunub. Və belə olan halda nə qalır və gündəm hansı keyfiyyət və kəmiyyət məzmun dəyişikliyə məruz qalır? Kommunikasiyaların açılması, əməkdaşlıq, qarşılıqlı ticari əlaqələr, beynəlxalq ticarət layihələrinin həyata keçirilməsi, mega proyektlər, makroiqtisadi proyektlər və s. Ermənistan rəhbərliyi də nisbət etibarilə digərlərlə nisbətdə, əvvəl hökumətlərlə nisbətdə adekvatlığını nümayiş etdirməyə çalışır. Biz unutmamalıyıq ki, Ermənistan hal-hazırki rəhbərliyi, xüsusilə Paşinyanın başlığında, öndərliyində olan kabinet və onun ardıcılları qərb dövlətləri üçün, xüsusilə demokratik düşərgə üçün cəlbedciliyini artırmaq istəyir. Bura həmçinin investisiya layihələrinin cəlb edilməsi. Görürsünüz ki, demək, İpək yolu forumunda Ermənistanın təqdim etdiyi layihənin adı nədir? Sülh qovşağı, bəli. Yəni, təsəvvür edin ki, biz uzun illərdir, 30 ilə yaxındır sülhü biz təklif edirik, sülh həllimizi təklif edirik və bunlara deyirik militar nitqdən, retorikadan çəkilin, aqressiv nitqdən çəkilin, torpaqlarımızdan çəkilin. Biz bunları deyirik və nəhayət də öz gücümüzə bunu təmin etdik, bu status quo-nu təmin etdik. Amma indi gəlin, baxın, görün, hazıra nazir kimi Ermənistan rəhbərliyi. Bizim təklifləri süzgəcdən keçirib, bəli, başqa yəni, bir versiyada bizə. Özünə uyğunlaşdırılmış formada bizdən əxz eləyiblər və buna bir növ plagiat sülh də deyə bilərik. Çünki o Ermənistana idxal olunmuş sülh gündəliyidir bu. Azərbaycanın hərbi siyasi rəhbərliyi tərəfindən uzun illərdir yürüdülən retorikadır ki, hansı ki idxal olunub. Amma olsun, eybi yoxdur. Qoy heç olmasa həmişə dolmanı və s. uğurlayırlar, musiqiləri uğurlayırlar. Bu dəfə sülhü uğurlasınlar, sülh gündəliyini uğurlasınlar. Yaxşıdır. Yəni xəritədə səhv eləmirəmsə adlar düzgün göstərilmişdi. Yəni onlar da təhrif eləməmişdilər. Təsəvvür edin, yəni ora qədər. Hətta anklavların belə, mən xəritəyə baxdım orada, anklavların belə eksklav, anklav qaytarılması məsələsi də var. Çünki bilirsiniz, elə bir region, elə bir dövrə girdi ki, bu da Allah şəhidlərimizə rəhmət eləsin. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin sayəsində baş verdi. Yəni, həll edici açar rolunu oynayan, əsas funksiya rolunu oynayan burada həmin faktordur ki, biz onu edə bilirik. Regionu hərbi gücümüz etibarilə, burada çox önəmli, hərbi gücümüz etibarilə regionu sülh reisindən çıxmağa imkan vermədik. Çünki təsəvvür edin, Azərbaycanın əlində olan hərbi güc, hərbi potensial Ermənistanın əlində olsaydı, baxın, hansı fəlakətlər baş verə bilərdi. Yəni, burada bir məqam da özünü doğruldu. Bundan əlavə qeyd etmək lazımdır ki, Ermənistan tərəfinin yeri gəlmişkən, gəlgin bu mövzuda da danışacaq, Ermənistan tərəfinin sülh retorikasının arxasında onun həm də hilə və gücsüzlüyü də durur. Şəmal xan, bunu unutmaq olmaz. Yəni, biri var masada, Ermənistanın əlində rıçaqlardan biri sülhdü, digərləri hərbi variantlardır. Amma hal-hazırda Ermənistanın potensialı olmadığına görə əlatsız qalıb masada özünün demək ki, sülh gündəliyini irəli daşımağa çalışır.